Sumqayıt şəhər 43 nömrəli Körpələr evi uşaq bağçasında payız bayramı münasibəti ilə tədbir keçirildi. Bayram tədbirində uşaqlara bədii tərtibatda payızın rəngləri, bu fəslin meyvə və tərəvəzlərinin xüsusiyyətləri, sağlamlığa və bədənin inkişafına xeyri, təsirləri haqqında məlumat verildi. Tədbiri giriş sözü ilə açan Sumqayıt şəhər İcra Hakimiyyətinin baş məsləhətçisi Mehriban Nəcəfova çıxışında məhsul bayramının 43 saylı körpələr və uşaq bağçasında yüksək səviyyədə keçirildiyini diqqətə çatdıraraq qeyd etdi ki, bolluq, gözəllik və rəngarəngliyi özündə ehtiva edən payız fəslinin balaca fidanların obrazlarında canlanması tədbirə daha gözəl rəng qatır. Aparılan təlim-tərbiyə işinin nəticəsində bağçada bir çox istiqamətlərdə müsbət təcrübə toplandığını qeyd edən icra rəsmisi tədbirin ərsəyə gəlməsində xüsusi rol olan bağçanın tərbiyəçilərinə təşəkkürünü bildirdi. Daha sonra çıxış edən bağçanın müdürü Mahirə Əhmədova dövlətimiz tərəfindən körpələrə göstərilən diqqət və qayğıdan danışdı. Tədbir balaca fidanların hazırladıqları payız fəslinin nümayiş edildiyi əyləncəli proqramla davam etdirildi. Uşaqların çıxışları tədbir iştirakçıları tərəfindən böyük rəğbətlə qarşılandı. Maraqlı payız personajları, payız qızı, meyvələr, çiçəklər, rəngarəng görünüşləri ilə səhnəni bəzədilər. Bayram şənliyində səsləndirilən şeirlər, çiçəklərin və meyvələrin rəqsi səhnədə gözəl harmoniya yaratdı. Salam küləl! Salam bulur! Salam yağır! Salam payız! Köyündə sarılır mənəm, mənəm ilim sarılı, fəsillərin gözəli! Abbasova, Elbrus İsmailov, Dünya TV.